fiksasiya olundu. Bunda ondan sonra yani bu elə nəzərdə tutulub ki, heyvan yıxılan anı avtomatik olaq, yani avadanlıq onu yıxacaq, üzü qibliyə olmuş şəkildə olsun yani. İlahlarında kəsiləcək yani. Bu, kəsimə gələn heyvan kəsilmiş heyvanları görməsin deyə. Bunun qarşısında olmalıdır. İndi çəkiliş var. Əgər kimin psixikası yaxşı deyilsə, yəni baxmaya bilər. Evdə hazır yemək yoxdur, amma başqa planım var. Necə süfrədir? Doğrudan da min bərkət halal nemətin kalfası və sosisləri çox dadlıdır. Həm də halaldır. Min bərəkət, halal nemət, halallığa tam zəmanət.